Paytaxta xanım sərnişini çaya dəvət etdi. Xanım sərnişinə mesaj yazdı və ya soyğunçuluq etdi. Bu son dövrlər taksi sürücüləri ilə bağlı yayılan xəbər başlıqlarından bir neçəsidir. Bu dəfəki hadisə isə bu xəbərlərdən daha dəhşətlidir. Taksi sürücüsü 3 məktəbli qıza qarşı əxlaqsız hərəkətlər edib. Hadisə paytaxtın Xəzər rayonu ərazisində baş verib. Belə ki, Şağan qəsəbə sakini Elxan Cəmalov Kia markalı avtomobili ilə 2021-ci ilin fevral ayının 11-nədək olan müddətdə avtomobilində sərnişin kimi apardığı həm yerliləri olan 3 məktəbli qıza qarşı əxlaqsız hərəkətlər edib. Polisə müraciət daxil olan kimi dərhal araşdırmalar başlanılıb və Elxan Cəmalov saxlanılıb. Son dövrlər taksi sürücüləri tərəfindən törədilən neqativ əməllər vətəndaşları, xüsusilə valideynləri ciddi narahat etməyə başlayıb. İndi heç kimə güvən yoxdur. Daha biz uşağı məktəbə də göndərəndə, düzdür, biz de taksi danışmışıq, amma əlbəttə ki, maraqlanmaq lazımdır onun psixoloji vəziyyəti ilə, ümumiyyətlə kimdir. Taksini araşdırmışsınız? Bəli, özümüz bizlə qonşudur, fəsiyyotki, yerində araşdırmışıq ki, necədir. Biz yaxşı əmin olmalıyıq, əmin olmalıyıq ki kimdir, öyrənməliyik onun, bu adamın necə deyirlər, psixoloji durumunu, meyllərini. Ancaq əmin olduqdan sonra güman edirəm belə etibar etmək olar. La belə öz qohumun da olsa, gərək onu araşdırasan, ondan sonra taksiyə etibar eləyəsən. Babası aparsın, nənəsi aparsın, anası aparsın. Uşaqdır, ictimai nəqliyyatla da onu tək yola salmaq olmaz. Ekspertlər bildirir ki, taksi daşımaları ictimai xarakter daşıdığından ona nəzarət mexanizmi mütləq vacibdir. Çünki elə taksi şirkətləri var ki, işə götürdükləri sürücülərin üzünü belə görmədən işə götürür. Bu isə bu tip problemləri qaçılmaz edir. Zamanı yetişib, taksi xidməti, taksi sistemi belə deyək, təkmilləşməlidir. Bu sahəyə ciddi nəzarət olmalıdır. Müəyyən bir kriteriya müəyyənləşdirilməlidir, standart müəyyənləşdirilməlidir. Taksi sürücüsünün birincisi şəxsiyyəti, kimliyi müəyyən olunmalıdır və o hansı şirkətlə işləyirsə, bu şirkətlər qarşısında öhdəlik qoyulmalıdır ki, onlar bu tələblərə cavab verən şəxslərlə işləsinlər. Burada bilirsiniz, həm də bir polisdən araş tələb olunması vacibdir. Həkimdən arayış tələb olunması vacibdir. Ekspert əlavə edir ki, problemin kökü həm də taksi şirkətləri ilə bağlıdır. Azərbaycanda bir çox taksi şirkətləri var ki, onlar əslində şirkət deyil. Sadəcə bir operator işə götürməklə müştərini sürücüyə yönləndirir. Belə şirkətlərin sürücülərlə hər hansı bir əmək müqaviləsi və onlar üzərində heç bir həyata keçirilə biləcəyi inzibatçılıq funksiyaları yoxdur. Bu isə bu sahədəki boşluqlardan xəbər verir. Qanunvericilikdə isə tələblər başqadır. Belə şirkətlərin özünün avtomobilləri olmalı, sürücüləri işə götürüb təlimatlandırmalı, onları tibbi müayinədən keçirməlidir. Ümid edirik ki, bu və digər tələblərə cavab verməyən taksi şirkətləri ilə bağlı da müəyyən tədbirlər görüləcək. Əkbər Əlizadə, Sənan Kərimli, Əhməd Məmmədov, ATV Xəbər.